Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi musalliyen ala ve alihi ve men tala ve ba'du. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu değerli kardeşlerim. Allah Azze ve Celle hamdolsun bir daha bizleri öz zikri etrafında bir araya topladı. Ve Rabbimiz Subhanahu ve Teala bir araya gelmemizi insanlığın hidayetine vesile eylesin. Allah Azze ve Celle Peygamber Efendimiz Aleyhisselatü Vesselam'a bir neçə, yani gözəl usvetül həsənə ola biləcəyi bir neçə, yaxud da bir çox neçə xislətlər vermişdir ki, onu bizə Quran-ı Azimüşşanda usvetül həsənə, yəni ən gözəl örnek olaraq təqdim edir. Və hansı ki, İnsanlardan birisi Nəbi sallallahu aleyhi ve sellemin ölümündən sonra müminlərin anası Ayşənin radiyallahu anhə tealənin yanına getdiyi zaman ki, Allah Rasulunun əxlaqından mənə bəhs elə, o ona onun əxlaqının Quran əxlaqı olduğunu, yəni əxlaqının Quranla iç-içə olduğunu söyləmişdir, cavabını vermişdir. Yəni biz də Allah Rasulü aleyhissalatü və səlləmə yaxınlaşmaqla Allahın kitabına yaxınlaşırıq ki, Allah-u Teala kitabına yaxınlaşanları necə tərif edir, burada hər birimiz bilirik. Ki, o kitaba yaxınlaşmaqla da nələri əldə edirik. Allah Resulü sallallahu aleyhi və səlləmin oturub durmasından, insanlara rəftarından, məclis ədəbindən, bu dərsimizdən sonraki dərsimizin zincirlərində inşallah ki, zikr edəcəyimiz mövzulardır. Yemək ədəbinə qədər, böyüklə necə, böyük kiçiklə necə kiçik olması gərəkdiyini anladan bir dərs halqasının içindəyik, elhamdülillah ki, bundan dolayı da biz dəfələrlə İmam Nəvəvi rahmetullahi aleyhə Allahdan rəhmət diləyirik. Hər məclisdə. Allah Azza və Cəllə bizi onun kimi alimlərlə bir yerdə eləsin. Və bugünkü mövzumuz həqiqətən insanların içində olduğumuz zaman ən çox fikir verməli olduğumuz mövzulardan birisidir. Danışan tərəf olaraq. Əgər dinləyici tərəf isə susmağı gözəl bacarmalıyıq ki, bunu da inşallah zikr eləmişik və eləyəcəyik də. Əgər danışan tərəfsənsə, ümumiyyətlə danışması zəruri olan birisisənsə, bunu hansı halla icra edəcəyini bilməlisən. Çox önəmli mövzudur. Məsələn, biz məclislərdə olanda görürük ki, insanlar söz istəyəndə və yaxud da onlara söz verilməsi gərəkli olduqlarını bildikləri halda bizdən istər-istəməz, belə deyək də, fikri olaraq rəqəm soruşurlar. Neçə dəqiqə mənə möhlət verilib? 15 dəqiqəmi, 20 dəqiqəmi, 25 dəqiqəmi? Bu əslində bir yandan qəbul ediləndir, bir yandan deyil. Niyə görə qəbul edilən deyil? Əgər bir məclisdəsənsə, sən bilməlisən ki, o məclisdə bir neçə dənə elm tələbəsi var. Və bunların hər birisi 20 dəqiqə danışsa, orada muslimlərlə bərabər qeyri-muslim olan insanlar var. Yəni, bu, sənin vəsilə Allahın zikrindən bezdirməyə gətirib çıxarlar. Onları danışdırmağa gətirib çıxarlar. Amma gözəl olan nədir? Sənin sünnətin cızığından çıxmamağı. Allah Rasulü muslimlərə və onların bərabərində, yanlarında olan dəvət üçün Nəbi aleyhissalatu və sələmə gətirdiyi qeyri-müslimlərə belə az sözlə çox mənaları çatdırardı. Ona görə biz dəqiqələrin üzərinə qurmamalıyıq söhbətimizi. Biz nəyin üzərinə qurmalıyıq? Mən elə bir hikmətli söz deyim ki, Allah Rasulunun cızığına ittiba edərək, yəni tabi olaraq, elə bir hikmətli söz seçərək ona çatdırım ki, o onun tərəfindən qəbul edilən və başa düşülən olsun. Mənim yanımda qəbul etməsə də belə, bu onu mənim yanıma gəldiyi mənzilinə geri döndüyü zaman fikirləşdirsin, analiz eləsin beynində. Həqiqətən də bu insan kimdirsə, bizə uzun-uzadı bir şey danışmadı, amma bir neçə cümlə ilə mənim fikirlərimi nə etdi? Mənim fikirlərimi bunun üzərində, həmən mövzunun üzərində daha yayğın elədi, daha genişləndirdi. Yəni, bütün cəlbiyyətini, fikrin bütün cəlb olunmasını ora yönləndirdi ki, artıq mən bunu fikirləşə qalmışam. Bəlkə də insan evinə çatana qədər, bəlkə gecə yatana qədər, bəlkə də Allahın izni ilə bir neçə gündən sonra əgər hidayəti o mövzunun üzərindən axtarırdısa, Allah-u Teala ona hidayət verəcək. Niyə görə? Düzgün cümlələr seçsin. Düzgün cümlələr seçmək
Yəni bir mövzunu düzgün izah eləmək kimi, düzgün üslubda izah eləmək də bir o qədər önəmlidir. Ona görə biz 15 dəqiqə danışsam insanlara hidayət olar və yaxud da faydalı olardan savayı müəyyən bir qissəni, hansı ki o qissənin bir ucu Qurana, digər ucu sünnətə bağlı olan bir qissəni seçsək və bunu insanlara Allahın izinə bir münadi kimi nida eləsək, yəni çatdırsaq, o daha çox düşündürülən və danışan özü tərəfindən düşünülən də həqiqətən də. Yəni danışan da düşünəcək. Danışan, belə biraz fikirləri yaxınlaşdırmaq adına deyirəm, danışanın özünə də xoş olacaq. Ki, subhanallah, həqiqətən danışır və özünün içine işləyir. Buna nə deyirlər? Buna xibdəkdən aşağı işləmək deyirlər. Yəni söz bunun ağzından çıxmaqdan savayı buradan keçdi. Buradan keçdi və sədrinə sirayət elədi, yəni qəlbinə. Musa Aleyhisselamın duasında dediği kimi sinəsini genişləndirdi o söz onun. Biri də var o xibdəkdə ilişməsi. Yəni artıq deyilən sözün deyən insan tərəfindən qəbul edilməməsi. Yəni sözün özünün həqiqi mənada yəqinliyinə çatmaması insan. O insan yarım saatda belə danışsa vallahi ki, özü əməl etmədiyi, özü inanmadığı təqdirdə Allah Teala onun dəvətinə, Allah Teala onun xitabına bərəkət verməz. Bəzən fikir verirsiniz, batil dəvətin fərdləri, istəyir Nəsrani olsun, istəyir Yahudi olsun, bir neçə başqa yerlərdə birlikdə zikr eləmişik bunu, dəvət verir, batilə dəvət edir, amma o qədər səmimidir ki, hətta öləcəyini bildiyi halda onu edir. Hətta öləcəyini bildiyi halda onu edir. Və onun səmiyyətini görən insanlar ağzından çıxan sözlərdən savayı əməllərində onu göstərir deyə, yəni o qeyrətli duruşu sərgilir deyə, onun dəvətini icabət edirlər. Məsələn, yadımızda seyir, bir dəfə danışmışdıq ki, bir misyoner xristiyan bir gəmiçi ilə, gəmi kapitanı ilə danışır və bir adada dəvət vermək istədiyini söylüyor. O ətrafa, mühitə bələd olan gəmi kapitanı deyir ki, sən ora girsən, sağ çıxa bilməyəsən. O da deyir ki, mən bu yola, bu davaya belə deyir, malımla, canımla çıxmışam. Sən məni o adanı nə qədər yaxınlığına apara bilərsən, ondan danış. Mənə ondan danışır. Mənə burada əlavə söhbət eləmək fikrimdən döndərməyəcək. O da deyir ki, mən səni bir yerə qədər aparacam, ondan sonrası sən üzə-üzə getməlisən. Belə deyir, 50 metr, 20 metr, 30 metr. Ki, yəni onların atdığı müəyyən soyuq silahlar mənim nə gəmimə, nə də gəmi fərdlərimə zərər verməsin deyə. Deyir, mən razı. Əlində kitabı təyin olmuş yerdə düşür suya, üzə-üzə gedir. Gedir adiyə girir, deyir, axşam saat 9-da və yaxud 8-də, fərqi yoxdur. Rəqəmlərə başımızı qoşmaqla fikrimizi yayındırmayaq. Məni gəlib götürərsən, eyni yerdən. Gəlir, görür ki, başı nizəyə keçili halda adanın girişində. Və onların belə bilirsiniz ki, öz əhatələrini mühafizə edən o mühafizəkarlar deyirlər də, onların ibrət verici şeyləri var. Yəni, aqibət budur yəni. Bir də belə şeyə cürət eləməyin. O insan bilmirdimi ki, o adaya girəndə onun aqibəti odur. Hansı ki, ona deyilmişdi. Ən azından özü belə bilmişsə. Bax, insan nə deyir? Danışdığında, üzərində olduğu yolda səmimidir deyə, sonunu bildiyi halda o sona doğru adımlayır. Ona görə danışmalıyıq. Bəli, yaşamasaq belə danışmalıyıq. İmam Həsən Əl-Bəsri deyir ki, birisi ilə diyaloqu zamanında deyir ki, salihlərdən birisine. O deyir ki, mən çox günahkaram. Lakin müəyyən elmə də sahibəm deyir. Elə isə deyir, mənim danışmağım doğrudur mu, yoxsa? Vallahi deyir, danışanda Allahdan utanıram. Danışanda deyir, Allahdan utanıram deyir. Ki, mən bunu nə qədər həyatıma yansıdıram. Həsən Əl-Bəsri deyir ki, rahməhullah Teala. Deyir, bu şeytanın oyunudur. Sən danışmasan, o danışmasa, o danışmasa, bəs kim danışacaq? Məhz deyir, şeytanın istədiyi də budur. Amma yenə deyirəm, biz
biliriksə bir şeyləri, Allah-u Teala bizlərə bir şey bildiribsə, danışırıqsa, çalışaq heç olmasa bir qədər üzərinə olaq. Yox, çox üzərinə ola bilmiriksə, çalışaq çox danışmaqla insanları yormayaq. Baxın, Allah-u Teala'nın nəsiyyəti qəbrin başına yükləyib. Sallallahu aleyhi ve sellem. Allah-u Teala'nın iradəsi ilə qəbrin başına yükləyib. Bilirsiniz də, Sələfi Salihə vaxtında dəfində danışmazdılar. Dəfində danışmaq, nida eləmək yox idi. Çünki niyə Allah Resulü aleyhissalatu vesselam deyir ki, nəsiyyət olaraq ölüm yetərlidir. Qəbrin başında birinci boş qəbrə, sonra o nəşin cənazəsinə, ondan sonra o prosesə baxardılar və oradan ibrət alardılar. Yəni, dinimizdə çox danışaraq fayda vermək, uzun danışaraq fayda vermək deyə bir şey yoxdur. Hətta sayılı günlərin artırılması deyə bir fayda yoxdur. Məsələn, bu zikrin sayılı günlərinin artırılması deyə. Abdullah ibn Məsud bir bəldədə olur. Allah Resulü sallallahu aleyhi ve sellemin məktəbindən çıxmış birisi, onun sağlığı vaxtında Sufa məktəbinin müəllimi, baş müəllimi və o olmadığı zamanlarda fətva haqqına sahib olan bir kimsəydi insanlar arasında. Ona deyirlər ki, şeyx, bırax da, ey Abdullah, olmazmı ki bu zikirli günləri çoxaldaq? O da nə deyir? Deyir, vallahi deyir, biz də bunu Allah Rasulundan istədik. O isə dedi ki, xeyirli olanı deyir, həftədə bir dəfədir. Yəni, bütün bu həftənin bir günündə yığışmağımız, görüşməyimiz və orada da deyir, bizə söylədiyi bir neçə deyir, nəsiyyət idi. Lakin Nəbidə, aleyhissalatu vesselam'da belə bir hal var idi. Ayşə anamız rivayət edir ki, az danışardı. Danışdığı qarşı tərəfdən qəbul edilən və düşündürülən idi. Və deyir, qarşısındakı insanı deyir, tatmin eləyərdi. Yəni, rahatlıq tapardı deyir həmin insan. Verdiyi sualın cavabını alardı. Və yaxud da sual istəməyib, ümumi nəsiyyət istəyir. Allah Resulü 2-3 kəlmə ilə deyir, o nəsiyyəti ona vermiş olardı sallallahu aleyhi ve sellem. Məsələn, bir gənc gəlir, deyir ki, ey Allahın Resulü, baxın, o biz deyirik bəzən fikirləri biraz küçə mədəniyyətinə endirərək bir şeyləri izah eləməyə çalışırıq da insanlara. Ki, bəzi insanların ideologiyaları başqa olur, psixologiyaları başqa olur, elə deyilmi? Ona görə Allah Resulü sallallahu aleyhi ve sellem də onlardan istifadə eləyərdi bəzi hallarda. Misalı nədir? Bir gənc gəldi ki, Allahın Resulü, zina eləmək istəyirəm. Zina eləmək istəyirəm. Allah Resulü aleyhissalatü vesselam deyir ki, birisi bu sən istədiyini sənin sevdiklərinlə etmək istəsə, necə qəbul edərsən? Yəni, orada möhtəzənin içində gəlir ananla, bacınla və digər sənə ailə ola biləcək ailə üzvlərindən. Tam hədisi zikr eləmirəm, mövzunu çatdırmaq üçün deyirəm onu. O da deyir, pis ey Allah'ın. Deyir, sənin də deyir, bu əməl etmək istədiyin kimsələrinsə ailələridir, deyir. Birinin bacısıdır, birinin anasıdır, birinin nə bilim xalasıdır, kimisə nəyisinin qızıdır, nəyininsə qızıdır. Nə danışdı? 3 kəlmə, 5 kəlmə. Nə izah elədi? Böyük bir şey. Və o gənc tövbə eləyərək oradan uzaqlaşır. Ona görə həqiqətən danışdığımız zaman işi, yəni sözlərin toplusunu hara bağlayırıqsa, hara bağlayacaqsa, istəyir küçəyə, istəyir minbərə, istəyir kürsüyə, o dayanıb söhbət edilən yerə. Hansı mədəniyyətin prizmasında danışacaqsa, çalışmaq lazımdır ki, fikir başa düşülən və qəbul edilən olsun. Və insanın başa düşəcəyi üslubda danışmaq lazımdır. Məsəl üçün, sən bir
fəlsəfəsi ilə bir küçənin mədəniyyətinə gəlmiş insana eyni üslub danışıqla bir şeylər izah edə bilmərsən. Onun fikirlərini loru dildə lazımı mövzunun üzərində rahatlığa çatdırmalısın. Yəni, tatmin eləməlisən, belə deyək. Bu birisinin sözünü dayandığı fəlsəfənin sütunlarının tərkibindəki lüğəvi mənalarla, bir neçə sözlə başa düşə biləcəyi dildə. Biraz öz yekununa çatdırmalısan. Bəzən həqiqətən içimizdən gəlir. Bu da qınamıram, qardaşlar, dərddən asılıdır. Dərdimizdən asılıdır. İçimiz yanır. İnsanlar gözümüzün qabağında potensial olaraq o da doğru gedirlər. Onların içində sevdiklərimiz də var, sevmədiklərimiz də var. Yəni, sevgimizə, belə deyək də, nail olmayanlar da, yəni yaxınlıq qurmadığımız, lakin halını müşahidə elədiyimiz insanlar var. İnsanoğlu istəyir ki, onların da dərdinə yansın, onlara da əl uzatsın, onlara da çatsın. Amma bilməliyik ki, İslam mənsubu olmayan birisindən uzun-uzun danışmağın heç bir faydası yoxdur. Ona elə bir seçici söz deməlisən ki, Allahın iznindən o sənin yanında bir şeylər deməsə də dönüşdə düşündürsün o şeylər onu. Və səmiyyətinə baxmalısan. Səmiyyətinə baxmalısan ki, həqiqətən bu insan səmimidirmi bir dinləyici olaraq, bir sual verən olaraq və yaxud da nə bilim bir münazirəyə gəlibsə, bir münazirə eləyən birisi olaraq səmimidirmi? Yoxsa sənin enerjindən israf eləməyə mi gəlib? Səni yormağa mı gəlib? Orada baxmalısan. Qarşı tərəfi ümumiyyətlə anlamalısan, analiz eləməlisən. Və bu da Allah Resulü sallallahu aleyhi və səlləmin üstün xislətlərindən birisidir. Qarşısındakı insanı analiz etmək. Və Ənəs İbn Məlik radiyallahu anhu teala buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm sözünün yaxşı başa düşülməsi üçün dediyini 3 dəfə təkrarlayardı. Bir qrup insanın yanına gəlib onları salamlayacağı zamanda 3 dəfə salam verərdi. 3 dəfə salam verərdi, deyir. İmam Buxari bunu rivayət edib. Qardaşlar, həqiqətən də bir şeylər çatdırmaq adına Allah Rasulü üçləyərdi. Bu xütbədə də oldu. Hətta əsasən sahabə rivayət edir ki, acıqlandığı şeylərdə belə deyir, o üçləyərdi, deyir. Üçləmək, yəni ki, bir şeyi 3 dəfə təkrar etmək. Və deyir, sonunda sahabə rivayət edir ki, sonunda biz bunun bariz nümunəsini vəda xütbəsində gördük. Allah Resulü deyir ki, Allahım deyir, təbliğ etdinmi? Yəni bir həqiqət çatdırırsa, Allah Resulü sonunda da bunu deyirdi. Allahım deyir, təbliğ etdinmi? Allahım şahid ol. Yəni sənin missiyanı Allah Resulü da buradan, bu əməlindən, bu feilindən çıxardır ki, sənə düşən nədir? Təbliğ etmək və Allahın şahid olduğunu yəqinində olmaq. Qardaşlar, biz Allaha dua edəyək ki, Allah Azza və Cəllə bizim sözümüzü başa düşülən etsin. Biz Allah Azza və Cəllədən təmənni eləyək ki, ağzımızdan çıxan sözlər sədrimizə sirayət eləsin. Və biz Allah-u Teala'ya dua eləyək ki, Allah Azza və Cəllə bizlərin sağını və solunu salih qullarla ruziləndirsin. Həqiqətən qurtuluşumuz sağımızın və solumuzun salih kimsələrlə ruziləndirilməsi ilə olacaq. İstəyir yola çıxanda, istəyir mağazaya gedəndə, istəyir məscidə niyyət eləyəndə, istəyir səfərə çıxanda, Allah Azza və Cəllə bizləri mələyani işlər, yəni boş işlər görən, boş işlərə meyl eləyən qulları ilə bir yerdə etməsin. O qulların birlikləri ilə Allaha sığınırıq. Və bizləri burada bir araya topladığı kimi inşallah Firdevs cənnətində də bir araya toplasın. Və axiri və da'vana enilhamdülillahi rabbil alemin.